Salam. Bakı şəhəri Sabunçu rayonu 155 nömrəli Dam Orta Məktəbin İbtidai Sinif müəllimi Məmmədova Vəfa. Keçən dərslərimizdə biz hərəkətin qarşı-qarşıya və əks istiqamətdə olan növü ilə tanış olmuşuq. Bugünkü dərsimizdə isə hərəkətin daha bir növü ilə tanış olacağıq. Yeni mövzuya başlamazdan əvvəl ekrana diqqət yetirək. Gördüyünüz velosipedçilərin hərəkəti barədə nə deyə bilərsiniz? Bəli, velosipedçilər eyni istiqamətdə hərəkət edirlər. Bugün biz məhz eyni istiqamətdə hərəkət növünə aid məsələ həlli ilə tanış olacağıq. Elə isə gəlin məsələ həllinə başlayaq. Aralarındakı məsafə 60 km olan iki avtomobil eyni vaxtda eyni istiqamətdə hərəkətə başladı. Birinci avtomobilin sürəti saatda 100 km, ikincinin sürəti isə saatda 80 km-dir. İkinci avtomobil birincidən qabaqdadır. Birinci avtomobil ikinciyə neçə saatdan sonra çatar? Məsələni hesablamalar aparmaq və cədvəl qurmaqla həll etmək olar. Məsələnin şərtinə diqqət etsək, görərik ki, birinci avtomobilin sürəti ikinci avtomobilin sürətindən çoxdur. Bu isə o deməkdir ki, aralarındakı məsafə getdikcə azalacaq və avtomobillər nə vaxtsa görüşəcəklər. Sürətlərinə baxdıqda məlum olur ki, birinci avtomobil 1 saatda ikincidən 20 km çox yol gedir. Əgər birinci avtomobil hər saatda ikincidən 20 km çox yol gedərsə, bu o deməkdir ki, aralarındakı 60 km məsafəni o 3 saata qət edərək ikinci avtomobilə çatacaqdır. Bir sözlə, məsələnin hesab əməlləri belə olacaqdır. 1. Avtomobillər arasındakı məsafə 60 km-dir. 2. Avtomobillərin sürəti fərqi 100 çox 80 bərabərdir 20 km/saat. 3. Birinci avtomobilin ikinciyə çatdığı vaxt 60 böl 20 bərabərdir 3 saat. Cavab 3 saat. Məsələnin cədvəl qurmaqla həlli, məsələnin şərti ilə real situasiya arasındakı əlaqə yaratmaq bacarıqlarını inkişaf etdirdiyi üçün daha məqsədə uyğun hesab olunur. Elə isə gəlin, məsələnin cədvəl qurmaqla həllini nəzərdən keçirək. Cədvəldə sütun boyu zamanı, sətir boyu isə avtomobillərin adını qeyd edirik. Sətir və sütunların kəsişməsində isə avtomobillərin uyğun zaman ərzində qət etdikləri məsafəni yazacağıq. Hərəkətə başlamamışdan öncə zamana və birinci avtomobilə 0, ikinci avtomobilə isə 60 km yazırıq. Çünki ikinci avtomobil 60 km irəlidədir. Birinci saatda avtomobillərin getdiyi yolu uyğun xanalara yazırıq. Bu 100 km və 60 üstəgəl 80 bərabərdir 140 km olacaqdır. Hər iki avtomobilin getdiyi məsafə eyni olana qədər bu hesablamanı davam edirik. Baxdığımız məsələdə görürük ki, artıq 3-cü saatda hər iki avtomobil eyni məsafədədirlər. Deməli, 3 saatdan sonra onlar görüşəcəklər. Məsələni sxematik təsvir çəkməklə də həll etmək olar. Sxemdə avtomobillərin hərəkəti müxtəlif rəngli oxlarla göstərilir. Təsvirdən göründüyü kimi, sürəti çox olan avtomobil, sürəti az olan avtomobilə 3 saatdan sonra çatar. İndi isə gəlin, eyni istiqamətdə hərəkətə aid başqa bir məsələ ilə tanış olaq. Sürəti saatda 90 km olan avtobus, sürəti saatda 60 km olan yük maşınından 50 km qabaqdadır.
2 saat sonra onlar arasındakı məsafə neçə kilometr olar? Baxdığımız məsələdə birincidən fərqli olaraq, qabaqda gedən avtobusun sürəti yük maşınının sürətindən çoxdur. Bu isə o deməkdir ki, aralarındakı məsafə getdikcə böyüyəcək və onlar heç vaxt görüşməyəcək. Elə isə gəlin, məsələnin sxematik təsvir və izahlı həllini nəzərdən keçirək. Sxemdə avtobusun hərəkəti göy, yük maşınının hərəkəti isə qırmızı xətlərlə göstərilmişdir. Əvvəlcə, sürəti saatda 90 km olan avtobusun 2 saata getdiyi yolu tapırıq. 2 vur 90 bərabərdir 180 km. Hərəkətə başlamamışdan öncə, avtobus yük maşınından 50 km irəlidə olduğundan, onun məsafəsi 180 üstəgəl 50 bərabərdir 230 km olacaqdır. Daha sonra, sürəti saatda 60 km olan yük maşınının 2 saata getdiyi yolu tapırıq. 2 vur 60 bərabərdir 120 km. Daha sonra isə onlar arasındakı məsafə hesablanır. 230 çıx 120 bərabərdir 110 km olacaqdır. Məsələni başqa üsulla da həll etmək olar. Belə ki, göründüyü kimi avtobusun sürəti yük maşınının sürətindən 30 km çoxdur. 90 çıx 60 bərabərdir 30 km saat. Bu isə o deməkdir ki, 2 saat ərzində avtobus yük maşınından 60 km çox yol gedəcək. Başlanğıc 50 km-də nəzərə alsaq, o zaman 2 saatdan sonra onlar arasındakı məsafə 50 üstəgəl 60 bərabərdir 110 km olacaqdır. İndi isə gəlin, məsələnin cədvəl qurma yolu ilə həllini nəzərdən keçirək. Digər cədvəllərdə olduğu kimi, burada da sütun boyu zaman, sətir boyu avtomobillərin adları qeyd olunur. Sətir və sütunların kəsişməsində isə uyğun zamanda uyğun avtomobilin qət etdiyi məsafə yazılır. Bu cədvəldə digərlərindən fərqli olaraq, sətir boyu aralarındakı məsafə qrafası da əlavə edilir. Bu məsafə, uyğun zamanda avtomobillərin getdiyi yolların fərqinə bərabər olacaqdır. Beləliklə, bugünkü dərsimizdə biz hərəkətin eyni istiqamətdə olan növü ilə tanış olduq. Bu hərəkət zamanı yaranan iki halı nəzərdən keçirdik. Məsələnin sxematik təsvir və cədvəl qurma ilə həlli yolunun daha məqsədə uyğun olduğunun şahidi olduq. Bununla da bugünkü dərsimiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.